Uzun fasleden sonra gezmeye çıkmışız. Bu sefer Pensilvanya'nın işte paytaxtı Harrisburg'a gelmişiz. Harrisburg'un State Capitol binasına da ilk dayanacağımızı belirlemişiz. Şehrin böyle bir görüntüsü var. Burada yəqin ki fontan olmalıydı. İndi işlemir. Hər ştatın şəhərində, paytaxt şəhərində özünün kapitolisi olur. Bu kapitoli de çok qədim kapitolidir. Ve o günbəz İtalya'daki müqəddəs St. Paul Bazilikanın oxşarıdır. İnternette yazılmıştı, 500'dən çox otaq var burada. Hansısa construction işleri gedir hal-hazırda. Bağlıdır müəyyən yerler. Hava da yaxşıdır. Gəzmək havasıdır. Pensilvanya'nın en büyük çayıdır. Susquehanna deyirsən, adı belədir. Susquehanna yazaram tam dəqiq. Çox ünlüdür ve burada dediğim kimi o zamandan beri su elektrik stansiyası falan dikiblər ve mal daşımağında istifadə ediblər. 5-6 ştatı ştatdan keçir. Belə burada bulvar kimi yer de eləyiblər. İnsanlar gəzir. Binalar aslında çok köhnədir, sanki qədimdir. Qırmızı kərpiçdəndir. Search verdi ve gördü ki burada meşhur bir Civil War Museum var. Gelmiş yora. Bu şey çok büyük ki bunun gözünü seveyim. Bu Pensilvanya'nın dağları diye bak Röşen. Ohio'da hiç yoktu bak. Concentrated medical pineapple sauce.
green. Yeah. Spare the Confederates undue pain, but insisted on a formal ceremony of surrender. Can I touch the papers? Sorry. No, just stand there. Say, just stand next to it. I never knew that there's Abraham Lincoln's pictures like this. Look behind you. That is behind me. Sorular seçsin. Grace Bedell from upstate New York. If I grew a beard, I would be more handsome. Bunu kompüterden eliblere. Well, oxşadılar. As they say, I'd do anything for more votes. And I happen to this day. Were you the tallest man? Bura desen hele Abraham Lincoln'un otağıdır. Bizim Səid ikinci sinifdə Abraham Lincoln obrazını seçmişdi məktəbdə. Yusif də təzəcə Abraham Lincoln haqqında essay yazmışdı. Doğu kimi donation box. Sonra 300 yıl sonra indiki orada saklanan şeyleri kısma kimi bir maaş ettirmeyeceğim. Seçim hakkında çok. Belki olar. Вообще Modern Museum var da. Modern Technology Museum. Dolarlar. Bunu elə bildim adamdı. Sonra baxıram ki maketdir. Bu da muzey səfərimiz. Balacaydı ama maraqlıydı. Uşaqlar özlərinə suvenir almaq istəyirlər. Bütün muzeylərdə olduğu kimi burada da var, görə-görə nə tapırlar. İndi də uşaqları mola gətirmişik, Harrisburg mola. İstəyirlər ayaqqablara baxsınlar. Yaxşı eksponatlar var. Yəqin burada yaşayan heyvanların eksponatlarını qoyublar. Belə. Ördəklər, balıqlar, sonra indişka, ayı, Pensilvaniya qara ayısı ilə məşhurdur. It's so cool. Qızıl balıqlar. Ona bak. Look at that one. Çok büyük. Hey. Baba nasıl? Bu bir yerde daha büyük galiba. Okey, mal balık. Çay balık. Maraqlı bir mağazinə gəlmişik. Hunting shopdur. Belə heykəllər var. Hunting-a aid hər şey var.
yaprağı. Amerikalılar çox sevirlər ovla məşğul olmağı və burada ov dövrü olur. Səhv eləmirəmsə yazın əvvəli və payızın axırı elan edirlər və ovçular maral ovlaya bilirlər, ceyran, bütün növ dağ heyvanlarından. Və burada ovu çox təbii bir şey kimi qəbul edirlər ki, yəni ov eləməsək zaten o marallar yollara qaçırlar, maşınları vururlar, maşın tərəfindən öldürülürlər. Ona görə düşünürlər ki, ov etmək daha yaxşıdır. Biz böyle bir dükkan görmemiştik. Her şey var. Wildlife'a ait her şey var.